halk yaratıcılığı. Bulak. İstəklilər, axşamın bu qərib çağı hamılıqca xoş gördü sizləri. Axşamınız xeyir olsun. Xeyirli axşamınız çöksün. Qaranlığın ağırlığı, uğurluğu sizlərdən iraq. Bulaq dədənin yolun gözləyənlərimiz, gözləri yol çəkənlərimiz, yeddi ötdüdə, vədə yerində yenə də sizlərlənik. Sözün son yerin bilənlərimiz. Salğarlı dedelerimiz, ipe pike nenelerimiz, yurda dayak duranlarımız, hamınıza merhaba. İndi təbiyyətin, daşın, dağın bir qədər kövrək məqamıdır. Hər şey kövrəkli üstədir. İndi elə bil ki, bir salamat qala dağdaş önkürəsidir. Dağlar elə bil ki, bir salamat qala bənddir. Başı qarrı, sinəsi qubarlı dağların indilər lələ dağ vaxtıdır. Nədən ki, lələ köçüb yurdu qalıb. Yaylaqlar boşalıb, binə yerlərin qar tutub, qu desən qulaq batar. Hər şeyin də başı vaxta vədəyə bağlıdır istəklilər. Hər şey öz vaxtına vədəsinə çəkər, amma vaxt heç nəyə baxmaz. Öz axarında, öz işindədir. Hə, indi vaxtın təzələndiyidir. Vaxt da elə insanın özü kimidir. Və nədir? Biraz da loru desək, əyin baş kimidir. Təzələnməsə, nimdaşdaşar. Vaxtın təzələnməyi, elə özümüzün təzələnməyi də ay sağ olmuş. Özümüzün özümüzə hesabatıdır, haqqı sayıdır. İndi yeni ilimizin birinci gününün içindəyik. Uğurlu olsun. Bu yeni gələn ilimiz dovşan üstə gəldi. Düşərli olsun. Dovşan rahat, sakin, necə deyərlər, ot yiyən canlıdır. Uğuru bizlərlə olsun, çatasılara çataq. Dovşan ilində doğulanlar istedadlı, həm də parlaq gələcəyə çata biləcək insanlar olur. Bədxərc olmurlar, sevgidə sadiqdilər. Ay Səməd bə, elə bax sizin kimi, elə bu ayın içində sənin də ad gününü qeyd eləyəcəyik, sağlıqlar olsun. Çox sağ olun Səidə xanım. Ətrafa qarşı qayğı keş olurlar sizin kimi. Özündən çıxma halları olmur. Nəsə, arxasını da il özü göstərəcək. Yaşayarıq, görərik inşallah. İnşallah. Pələngilini də yola saldıq. Dovşan xeyirli gəlsin. Amin. Xeyir görək. Amin. Azərbaycan radiosu 105 FM. Hə, istəklilər. İndi vaxtın bu dəyişən üzü qışadır. Böyük çilək xeyli vaxtı başlayıb. Odur ki, qışa da hazırlığımız yox deyil. Şükürlər olsun, hər şey öz yerində, öz uyğarındadır. Yeriniz, yurdunuz qədim qayım, işiniz, gücünüz uğurlu, uyğarlı olsun istəklilər. Qış bir də o deyəndir ki, ay Səməd bəy, gərək vaxta hazır olasan. Hə. Vaxta hazırlıq həm də çətinliklərə üstün gəlmədi. Hə, bərk duruna üstün gəlin istəklilər. Hər çətinliyin özü bir çillədir, bir qışdır. Qışınız qış olsa da əliniz boş olmasın, boşalmasın. İndilərdə hər yeri qar basıb. Hə. Səbirlər, hövsələlər daralıb, ey. Aman olsun. Qış qışdır, işləri nə qədər desən çoxdur. Sayıb hövsələnizi daha da daraltmayaq. Həm də hər gün öz-özünə avantdır. Hər günün xeyri açılası sabahları var.
Açılan sabahlar uğurlu sabahlar olsun. Qış qışdı. Hər günü də, hər üzü də xoşdu. Həm də hər gələn gündən, hər açılan sabahdan, hər başlayan ildən umacağımız var, gözləntilərimiz var. Ay sağ olmuş. Hər ötən gündə hesabat istər adamdan. Hesabat da imtihandır. İmtihan da ki, üzü ağ çıxanda imtihan olur. Sabahlara üzü ağ çıxası imtihanlarımız var. İnşallah onu da görərik. İnşallah. İndilər bir qədər də adamın içi gümüllənər. Bir həsrət mi deyim, nədirsə, adamın gözünü, könlünü çəkər. Adamın gözü, könlü yol çəkər. Nə deyəsən, indilər boşalan yaylaqlarımmı, otu əncəri quruyan biçənəklərimmi, hayı harayı quruyan donan yaylaqlarımmı həsrətin çəkər adam. Elə çəkər asaq olmuş. O da var ki, insan özü-özünə xiffət çəkəndir. Elə insanı insan eləyən də həm xiffətidir, içində xısın-xısın çəkdikləridir. Hə, Səidə xanım, bu yeni ilimizdə çəkdiklərimiz həsrətlər də, xiffətlər də şəklini dəyişər inşallah. Amma düşmən ötəsində qalan o dağların xiffəti necə dəyişsin? Necə dəyişsin ruhumuzun diri yeri o ötələrin xiffəti? O ötələrin ki, tarixin haqsızlığından içimizə yeriklədi. Zaman özü kimi, özündən də kinli, məkirli bir tayfa köçürdü yurtlarımıza. Dağlar, sənin nə qaranlıq ardın var? Süsən, sümbül, lalə, nərgiz dərdim var. Nə olacaq, ay sağ olmuş, olacaqlar oldu, getdi. Bir o qalır ki, o çözələnmiş yumağı geri yerinə yığaq. Qoy bu ilimiz özümüzün özümüzə bir hesabatı olsun. Olsun, olsun, peymanımız dolsun inşallah. Dağlar, sənin nə qaranlıq ardın var? Süsən, sümbül, lalə, nərgiz dərdim var. Mənim kimi neçə-neçə pərtin var. Dağ dünyanın bir obrazı da sağ olmuş. Dünyanın özüdür, hər üzüdür. Bir türk xalq mahnısının getdikcə gedilməz içidir, içalatıdır. Dağlar, sənin nə qaranlıq ardın var? O qaranlıqlar içində nələr var, nə gizlinlər var? O qaranlıqlar içində qəribsiyən bir yurt ruhu var. Orada tarix özü bir ruh kimidir. Tarix bizim ruhumuzdur. Tarix tarixi yaradanların, yazanların ruhudur, asaq olmuş. Nə qədər məkrə, yalana bürüdülsə də, itməz, bozulmaz. İndi qışdır. Hər yan qar altındadır. O dağlar da qar altındadır. Uca urvatlı şairimiz rəhmətlik Məmməd Araz demiş. Anamın qəbri də qar altındadır. Babamın səbri də qar altındadır. Özümüzə qayıdış. Ruhumuza qayıdışdı.
İstəklilər, keçən saylarımızda Firudun xocamızın, Firudun ağası oğlunun 9 bitikləri haqqında ərzimiz olmuşdu. Bu nadir tədqiqatlardan nə qədər danışsaq da az olar. Bu nadir incilər yuxusuz gecələrin, sevimli sevdalı gündüzlərin hesabına, dünyanın özü qədər araşdırılmaların, araşdırılması, ələk-fələk edilməsi hesabına ərsəyə gəlib. Ömrü uzun olsun. Tədqiqatların tarixi çox önlərə, ötələrə gedib dayanır. İslamdan öncə, miladdan belə çox öncəki tariximizi araşdırır. Yurdun, dilin, etnosun, coğrafiyanın bütün gizlində qalan, qəsdən unutdurulmağa çalışdırılan yerləri işıqlandırır. Kardeş oy oy oy, kardeş oy oy. Bayaqdan fikrimizi dağlar çəkir. Dağlarla bağlı tədqiqatlar mühüm məsələlərdir, dərin mətləblərdir. Dağlar, dağ silsiləsi elmi ədəbiyyatda oronimlər adlanır. Alim yazır ki, boylarımızın məskün olduğu yurtlar doğudan Xəzər dənizi ilə sınırlanır, güneydənsə böyük silsilə dağlarla çevrələnir. Hə, Böyük Qafqaz dağ silsiləsi Xəzərin yaxalarına qədər uzanıb. Abşeron, Şirvan və Qobustanın dağlıq bölgələrini əhatə eləyir. Qüzeybatıda Baba dağ silsiləsindən yuxarıda Tufan dağ, eləcə də Bazar düzü Şah dağ silsiləsinə ayrılır. Bu coğrafiyada Dəvəçi, Quba, Qusar bölgələri yerləşir. Böyük Qafqaz dağ silsiləsinin güney yamaclarında Oğuz, Şəki, Qax, Zaqatala, Balakən bölgələri yer tutur. Bu dağ silsiləsi boyunca Salavat, Kodur, Dar yol aşırımları, quzeyə keçid yolları var. Azərbaycan bölgələrinin batı bölgələrini Kiçik Qafqaz dağ silsiləsi Kürün üzü axarında Borçalı bölgəsinin quzeyini, Tri-Aleti, Axıska bölgəsinin quzeybatısını İmer, Acar, Sıra dağları tutur. Ağbaba, Qars dağları ilə davam eləyir. İstəklilər, bu coğrafiyanı əhatəliyən dağ silsiləsi daha da davam eləyir. Əvəz deyil ki, aranlı dağlı bir bölgənin sakinləriyik. Demək olar ki, dağlar bizim möhrümüzdür. Dağ şəklində elə dərdlərimiz özü də bir dağdır, dağ boydadır. Demə. Bütün bölgələrimiz dağlarla örtülüdür. O da var ki, zaman-zaman atları çəkilən bölgələrimizin, dağlarımızın etnik çalarlarını ərz eləmişik, haqlarında danışmışıq. Bu da var ki, Türk düşüncə sistemində dağ kültü inamı da formalaşıb. Dağlar ozanlarımızın, şairlərimizin əbədi mövzusudur. Dağlar rədifli qoşmalar, gəraylılar, bayatılar minlərcədir. Səidə xanım, boşuna deyil ki, yaxşı anlamda deyirəm, addımı təzə bərkiyən çağa da yandım adağlar deyim, bayaq dediyimiz xiffətin dilə gətirir. Yandım adağlar, heç demə. Bütün Türk dünyası dağa söykəkdir. Düşüncəsində bir dağ gələnəyi, dağ kültür inamı hakimdir. O da var ki, Türk düşüncəsində dağ həm də yaranış, töreniş ilkinliyidir. Elə ağac da, su da. Və nədir?
Hə, türk boyları epik, mistik qəhrəmanlarını da dağla bağlayır. Qırğızda Manas, Özbəkdə Alpomuş Təpə, bizlərdə hər bucaqda Koroğlu dağı, Koroğlu qalası. Qalalar da uca dağların başında. Türkistanın Kaşqar dağ silsiləsi, Xakasda Pirta, qutsal inac yerləridir. Tiyanşan dağlarının Xan Teqri adlanması, Doğuda Böyük Sıra dağlarının Tanrı dağlar adlanması, Türk etnosunun dünya görüşündə dağ kültünün yerini göstərir deyə yazır Pir olmuş. Firidun xocamız sözünün bal yerində uca kişi, ünlü yazıçımız, hamımızın dostu Fərman Kərimzadənin bu misraları bütün vedillərə, vedi elinə yönəlik sarı simdə oxunan bayatıdır, deyir. Vedinin yanı dağlar, ürəyi canı dağlar, burada bir el var idi, siz deyin, hanı dağlar? Dəklər, sözümüzün biraz niskilli, həm də bal yerində Mövlanə pir olmuş Aşıq Veysəldən Bəsərək dağı adına bir butalama. Əslində, böyük ozanın gözləri görməsə də Bəsərək dağı onun görən gözüydü. Arzusun çəkdiyim Bəsərək dağı, əlvan-əlvan çiçəklərin açdı mı? Çevrə yanın gözəllərin oylağı, bizim ellər yaylasına köçdü mü? Bəsərəkdə halə sümbül yürüdü, Güldədəyi çayır çəmən bürüdü, Qara daşda qar qalmadı əridi, Axan göz yaşı da sel deyil, yazmış. Güldəyənlə Bəsərəyin arası, Bir böyük həcərdir şair qayası. Əhl-i beyt yoluna düşdü havası, mürşidə iqrarı verdi bəy yurdu. Güldədə ötəyi bəy yurtdu köyü, abi həyat kimi soyuqdu suyu, Bəsərəkdə yatar ərlərin soyu, Gözəllərə şəfa nazlı güldədə. Güldədə də Bəsərəkə bağlıdır. Yoğurtları qaymaqlıdır, yağlıdır. Gözəlləri çiftə-çiftə bellidir. Gözəllərə şəfa nazlı güldədə. Bu şehirdə adı çəkilən Bəsərək də, Güldədə də iki önəmli addır. Qutsallığı inanılan, sınanılan iki dağdır. Əllərimdə böyüdüyüm, sular ikən dirildiyim,
ellerinde büyüttüğüm, sular içen dirilttiğim, çiçeğimi kopardın sen, ellere verdin. Çiçeğimi kopardın sen, ellere verdin. Dağlar dağlar kurban olup yol ver çiçeğim, sevdiğimi son bir olsun yakından göre. Dağlar dağlar kurban olup yol ver çiçeğim, sevdiğimi son bir olsun yakından göre. Bir gülmece dudak kaçtı. Küləkli bir günmüş, elə baxdın qışa dönən vədələriymiş. Biri görür ki, Nəsrəddin molla qovuq yemək istəyir. Torbasından ovucdayıb çıxarır, qovuğu ağzına aparar-aparmaz külək göyə soğurur. Molla ha çalışır, bir çimdik də olsa qovutu ağzına apara bilmir. Bıx saqqalı, kipriklərinə qədər buz-buz bozarır. Adam qayıdır ki, molla, xeyir olsun, yediyin nədir elə? Mollanın sözün düzün deməkdən özgə çarəsi qalmır ki. Nə olasıdır, külək belə əssə, heç nə. Olanlardan keçənlərdən, obalardan əsintilər. Qədim Loru çökəyində, Canbaxçanın Dəmirçilər köyündə şair Əhməd adlı təbli, yaradandan vergili bir şair yaşayırmış. Yeri gəlmişkən onu da demək yerinə düşür ki, Dəmirçilər köyünün adı Əmir Teymurla, onun vəzir vəkilinin, nökər naibinin adı ilə bağlıdır deyirlər. Hə, şair Əhməd eldə obada sayılan xeyrxah, rəncbərli ilə ömür sürən bir adam olub. İndi düşmən tapdağında qalan o qərib qəmgin yurtlarda şairin adı ilə bağlı çoxlu yerlər var. Şair bulağı, şairin düzü, şairin biçənəyi, hansı birini deyək. Qəmgin taleyli şair Əhmədin bulağı da, adına bağlı neçə yerlər də, ruhu da indi qəribdir, sərgərdandır. Görünür, bu da bir alın yazısıdır. Allah axırın xeyir eləsin. Söz də var deyər, əvvəlin gəlincə axırın gəlsin. Bulaq da şair Əhmədin adını anıb, ruhun əziz tutur. Kimdə nəyi varsa, sözü, qoşqusu bulağın adına yollamasını rica eləyir. Unudulanları bir yada salmaq özü də mərhəmətdir, savabdır. İstəkillər deyir, şair Əhmədə lap uşaq vaxtlarından vergi verilibmiş. Hazır cavab bir uşaqmış. Bədahətən söz deyilmiş. Xülasə, yuxarı kənddə, Molla Eyyubda, Talıf öyündə bir məclismiş. Xeyir iş məclisi. Aşıq ortada çalıb oxuyur, varyal eləyir. Şair Əhməd 10-12 yaşlarında uşaqmış. Körpəliyindən saza sözə maraq onu belə sazlı sözlü məclislərə gətirərmiş. Özü də Maşa oğlu Çullu Mustafa ilə dostmuş lap körpəlikdən. Tanrıdan cəmi dünyadan köçənlərə rəhmət diləyirik. Nəsə,
Uşaq aşağı kənddən, dəmirçilərdən gələndə görür ki, çalada bir cöngə ota düşüb yıxılıb, arxası üstə qalıb. Çala kənddən axan çayın bir az gendə yatağından çıxan yerə deyərdilər. Yeri gəlmişkən, ota düşmən nə mənədi, onu da ərz eləyək. Az qarına mal da varın höləkə-höləkə şehli yoncadan həddən artıq otlaması köp əmələ gətirir. Həzim çətinləşir, heyvan partlamaya düşür. Üstü tez alınmasa tələf olur. Bu əhvalat məclisdə yadına düşür. Özü də hana ağacının üstə dırmaşıb aşağı qulaq asırmış. Məclisin şirin yeriymiş. Necə deyərlər, bal yeri. Bu arada uşaq aşığa bir sual verir. Aşıq əmi, o nədir göyə düşüb? Göy yeyib, göyə düşüb. Arxası yerə yatıb, əl əyağı göyə düşüb. Aşıq qalır mat məhtəl. Nə desin, necə desin? Nə bilsin ki, uşağın könlündə tutduğu nədir? Ha, qınır, nə desin? Gəl indi, körü körpüdən keçir. Aşıq pərt olur. Hə, o vaxtlar belə idi ki, kimin qapısında pəhləvanı basıldı, məclisində aşığı bağlandı, pis iş sayılırdı. Evdə ev, eldə el basılmışa dönərdi. Hə, İraq evlərimizdən, ellərimizdən. Təklər, beləcə bu dəfə də vaxt üstümüzü aldı. Vaxt üstünüzü xeyri ilə, şadlığına, şadyanalıqla alsın. Bir də 7 günün, 7 gecənin ayrılığından sonra görüşənə dək. Hamınızı o bir gözə görünməzə ismarlayırıq. Bu yığnağımızı araya ərsəyə gətirən, zilin zil, bəmin bəm eləyən, əriş arğacın tutan, söz sovun düzüb qoşan Tahir Talıblıdır. Sözü cana qana gətirənlər də biz idik. Səidə xanım Fərhad. Bir də Səməd bəy Yusif canlı. Sözün sırğasını tutan, tumarın eləyənsə Gülşən xanım Səməddə oldu. Di sağ olun, sağlıqla qalın.